1192 və 1306-cı illərində imzalanan əhdnamələrin əsərində İranın böyük Azərbaycanı parçalanıb, çoxlu yerlər bu ölkədən ayrılıb və Tezar dövlətinə tapşırıldı. Əlavə bər bu ölkələrin əldən getməsi, İran cəngin başlamağına müttəhəm və Tezar dövlətinə 5 milyon tümən qiramət verməğa məhkum oldu. 1287-ci ilin məşrutə qaələsində Məhəmməd Əli Şah Qacar o zaman ki gördü məşrutəçilərin qabağında dayana bilmir, Tezar dövlətindən yardım istədi. Bu iş bais oldu ki Tezar qoşunu Təbrizə də ayaq açsın. Məşrutəçilər Məhəmməd Əli Şahı qaçırdı, Tehranda özlərinə dövlət bəna qoydular. Və Təbrizin məşrutə mübarizlərin xəl-i silah eləməkdən ötür onları hiylənən Tehrana çəkdilər. Beləncə oldu ki, Təbriz və bir teydad silahsız məşrutəçilər Rus qoşununun arasında tək qaldılar. Tezarlar ki gördülər, məşrutəçilərin güclü mübarizləri Təbrizi tərk eləyib, şum niyyətlərin üzə çıxardıb istədilər Təbrizi öz adlarına çıxsınlar. Ona binaən, Təbriz cəmaətinə zülm eləyib qan tökməyi başladılar. Səqətül İslam Təbrizi o günlərdə Təbrizdə qalan məşrutəçilərin başçısı idi və təkinə şücaət və dirayət ilə rusların qabağında dayanmışdı. Ta inki 1290-cı ilin Tasuğa günündə Tezar Sərkonsulu Səqətül İslam bəyərlərin cələsə bəhanəsi ilə konsulcəriyə çəkib onları həbs elədi. Tezar Sərkonsulu Səqətül İslam və yarlarına çoxlu şikəncə verəndən sonra azad eləməklarına bir şərt qoydu. O da bu ki, bir iqrarnamə bu məzmunundan yazıb imzalasınlar ki, Təbriz cəmaəti cəngi başlayıb və tezarlar bu cəngin müqəssiri deyillər. Səqətül İslam onların nahəq istədiyini qəbul eləməyib və bir tarixi cümlədə buyurdu ki, mən qələmimi yalana bulamaram. Tezarlar o zaman ki gördülər təhdidin faydası yoxdur, təsmin tutdular Səqətül İslam və yarların aradan aparsınlar. Aşura günü Tezar konsulcərisinin həyətində Səqətül İslam və yarların dar ağacına çıxmaqla bir zamanda Təbriz küçələrində minlər nəfər baş yaran şəmşirlərindən əzadarlığa məşğul idilər. Məşrutəçilərdən neçə nəfər baş yaranlara sarı gedib və onlardan istədilər ki, tezarların ürəyinə vəhşət salmaqdan ötür konsulcəri qabağında əzadarlıq eləsinlər. Taruslar qorxub və Səqətül İslamın asmağından münsərif olsunlar. Amma baş yaranlar bir əcib sözlə ki, Rusların tüfəngi var, bizi öldürərlər, bizi bu dağlara qatmayın. Onların istədiyini rədd eləyib və Səqətül İslamdan himayət eləmədilər. Baş yaranların bu işi bais oldu ki, tezarlar rahat xəyalından Aşura günündə 8 nəfər vətənpərvər mücahidi şəhid eləsinlər. Əgər Səqətül İslam o gün iqrarnaməni imzalasaydı, şayət diri qalaydı, amma daha bu gün nə Azərbaycan, nə Təbriz və nə ana dili var. Ruhi şad ve yolu davamlı olsun.